Axtar saxla. Səli səli keçib. Saxla. Sən mənə gətirdin. Nə ağlayırsan? Nə var orada? Orada heç nə yoxdur mu? Aha. Şüp. Da nə oldu ya? Şüp. Nə gözə oldu? Mən bilirəm ki, sən çox bəyənəcəksən. İynə deyil, balam, iynə deyil. Bak, krem burada, krem qoyaq. Kuruq krem. Ay, sağ ol. Şüp. Az qaldı. Vəssalam. Bir şey qalmadı Ömər. Gördün nə gözə krem idi? Baxıdı, baxıdı. Az qaldı. Su da vursun deyə. Saxla yox. Bir saniyə.